Uykudan diler miydin geceden sonra? Allah rəhmət eləsin. Və tədbirimizdə, bizim tədbirimizə qonaq gəlir. Tədbirimizi açmaq üçün ilk öncə sözü sizlərə verir. Elmira xanım, buyurun. Xalqımız öz müstəqilliyini əldə etmişdi, şərqdə olan ilk respublika yaratmışdı. Və nə xoş bizə ki, biz artıq belə körpə fidanlarımıza bizim xalqımızın nailiyyətlərini aşılayırıq. Onlar öz tarixlərini bilirlər. Yeah.
hamısı götür, zəhmət olmasa bu bir əlində. Ay, sağ olun. Zəhmət olmayın. Çox sağ olun. Sağ olun. Siz de sağ olun. Baktığınızdan biz ayrı geldik. Uşaqların qəlbində hər ikisi əzizdir. Heydar bizim babamız, Zərfə bizim nənəmizdir. Mirzazadə Tunar. Vətəni dar günündə onun dadına çatdım. Yükrəli bayrağımı zirbələrə ucatdım. Ənənəvi tədbirlərimizdən biri də bugünə təsadüf edir. Biz bütün milli bayramlar haqqında uşaqların daha yaxşı mənimsəməsi üçün onlar bütün tədbirlərimizi keçiririk. Bu ənənəvi tədbirlərdən biri də 28 may müstəqillik günüdür. Bugün bu tədbirimiz də yüksək səviyyədə bağçamızda təşkil olundu, keçirildi. Uşaqlarımız da xüsusi həvəslə hazırlanmışdılar. Öz rəqslərindən, öz mahnılarından, öz şeirlərindən bugünkü tədbirimizi xüsusi çıxış elədilər. Onlar da müstəqillik bayramı haqqında təsəvvürlər oyandı. Onlar bunu daha da yaxşı mənimsədilər. Orucova Nərgiz, Müzəffər qızı, Avulbəyli kənd 2 sali Körpələr evi uşaq bağçasının müdirəsi. Qazax Tovuz Regional Təhsil İdarəsinin Tovuz rayon üzrə sektor müdürü Elmira xanım Mürşüdlünün bugün tədbirimizdə iştirak eləməsi mənə, körpələrə, kollektivimizə böyük ruh yüksəliyi verdi və buna görə də tədbirimiz yüksək səviyyədə keçdi. Uşaqlarımız daha şən şeirlərini dedi, musiqilərini oxudular, rəqslərini etdilər, vətənpərvər ruhda çıxışlarını etdilər. Ulu öndərimiz Heydər Əliyevin 150 il münasibəti ilə bağçamızda da təntənəli şəkildə, yəni Heydər Əliyev ilə olduğu üçün biz də böyük bir şəkildə qeyd etmişik və çalışmışıq ki, Heydər Əliyev irsini uşaqlarımıza aşılayaq.